Adamın hər yaşda dostu var, sizin yoxdur. Netflixə baxın ya da sinemalara gedin. Yaxşı, sinemalarda orada da bir yerdə türk dillilər, bir yerdə rus dillilər, bir yerdə ingilis dillilər. Əgər ki aralarına sizi alsalar, kimsə gəlib salam verməsə, o birisi də gəlib salam versə. Baxın da, yəni mühitə uyğun şey eləyə bilərsiniz. Tənha kimi davrana bilərsiniz. Davranışları mənimsəyin. Yəni onlar necə eləyirlər, siz də başlayın o cür davranmağa. Səhnədə necə ki təcrübəli aktyorlardan faydalanıb da belə danışanda tüpürcələr yaranır, belə şeylər. Fairy var idi, belə ağızdan belə şeylər çıxardılar. Onlar oyuncağın adını unutmuşam. Nəysə də. Bildiniz də nə demək istəyirəm? Bubble kimi belə. Məndə də belədir. Dəyişə inkişaf eləyir də ona görə.